Salam, shiftoqramlara aid bəzi sualların izahlarını verəcəm. Çalışacağam video çox uzun olmasın. Deməli, baxın, 1-ci sualdan başlayıram. Burada verililib ABC - CBA = KLM və L-i tapmaq tələb olunur. Nəyə diqqət eləməliyik? Baxın, A-dan C-ni çıxanda K alınır. Deməli, A C-dən böyükdür. Düzdür? A C-dən böyük ədəddir. Məsələn, tutaq ki, deyirəm A olsun 7, C olsun 3. Məsələn deyirəm. Axı A C-dən böyükdür. 3-dən 7 çıxdıq 6 qaldı mı? İndi 3-dən 7 çıxmaq olmur da biz bu B-dən bir dənə onluğu götürürük. 13-dən 7-ni çıxırıq 6 qalır. İndi tutaq ki B 4 idi. B-nin yerinə məsələn 4 qoysaq 4-4 biz bunu 0 qəbul etmərik çünki bu 4-dən bir dənə onluğu götürdük. 3 üzərinə əlavə elədik. Oldu 13. 4-dən 1 onluğu götürəndə nə qalmışdı burada? 3 qalmışdı, düzdür? 1-sini götürdük, qaldı 3. 3-dən 4-ü çıxanda nəçə eləyir? Yəni 13-dən 4 çıxırıq, olur necə? 9. Bu da eyni qayda iləmdir. Yəni burada da çox güman 9 alınacaq, çünki bu kvadrat dairədən böyük ədəddir. Məsəl üçün yenə də eyni götürün. Yenə də eyni yoxlasaz görəcəksiz 9 alınır. Sonra 3-cü sualda a/b-sə də c-ni soruşur. Bunu necə yazırıq? Bu, biz buna ədəd kimi baxırıq. Yəni av üstü xəttli ədəd kimi baxırıq. Təkliklərin mərtəbəsində b var, onluqlar mərtəbəsində a var. Məsələn 53 ədədinə baxın. Təkliklərdə 3 var, onluqlarda 5. Yəni 5 vur 10 üstəgəl 3 vur 1 kimi yazıram. İndi bunu mən necə yazacam? 10 vurulsun a üstəgəl b vurulsun 1. B-ni 1-ə vurmaq elə b deməkdir. Yəni bu nə deməkdir? 10 üstəgəl b. Sonra b-sinin əvəzində nə yazaram? 10b üstəgəl c. Bəs c-yi a-nın əvəzində nə yazaram? 10c üstəgəl a. İndi bunlar toplasaq 10 dənə a-nın üzərinə 1 dənə a əlavə etdikdə 11a, b-nin üzərinə 10 b əlavə etdikdə 11b, c-nin üzərinə 10 dənə etdikdə, c əlavə etdikdə 11c = 176. 11-i mötərizə xaricindən çıxarırsınız. Burdan artıq a/1+c-ni tapmaq olar. 176-nı 11-ə bölürsüz. 16. Sonra 4-cü sual da belədir. Baxın 10a, burdan da 10a. Belə olacaq da. Yəni 10a + b, 10b + a. Burada 11a, bu da 11b. Tərəf-tərəfə toplayın. Asanlıqla alınacaq. Bu da asan sualdır. Baxaq 5-ciyə. AB/B-nin maksimum qiymətini soruşur. Bunun üçün nə edirəm? AB-ni 10a + b yazıram. B anın yerinə də 10b + a yazıram. Burdan nə alınır? 11a + 11b. İndi yenə də 11-i mötərizə xaricinə çıxarıram, olur a + b-ni tapıram. 132-ni 11-ə böləndə 12. İndi seçmə üsulundan tapmalıyıq. a + b olmalıdır 12. Məsələn 1 ilə 11 fikirləşəndə olur da, düzdür? Amma gətirib 1, 11 yazanda iki rəqəmli ədəd olmur. Mən bunu götürə bilmərəm. 2-nə 10 yazsam, yenə də A b ədədinin yerinə yazanda 210 olur, üç rəqəmli olur. Bunu da götürə bilmirəm. Sonra yazıram 3-nə 9. Baxın, 3-nə 9 ödəyir, amma maksimumdumu? Xeyr. 4 8 yazaram, 5 7 6 6, sonra 7 5 8 4 9 3. Baxın, maksimum nə olacaq? Elə 93 olacaq. Bu da eyni qayda iləmdir. 11 vurulsun a + b + c bərabər olar 187-yə. a + b + c bərabər olacaq 17-yə. İndi biz bunun maksimum qiymətini tapmaq istəyirik. Maksimum olması üçün belə götürəkdən ABS ədədi maksimum olması üçün bax bu yüzlüklər mərtəbəsindəki ən böyük olmalıdır. Məsələn 9 götürsəm, e, sonra nə götürə bilərəm? 9-dan sonra 7 götürə bilərəm. Onluqlar mərtəbəsində 9-la başlayan e, 7 yox, 7 dənə və 8-də götürmək olar da. Yəni bu üç ədədin içində ən maksimum hansıdır? 980 də də əlbəttəki c müdə 17-yə bərabər olurmu? Olur. Deməli düzgün tapdım. Artıq baxın bunlar da eyni qayda iləmdir. Keçək 8-ə 8 biraz fərqli görünür. Deməli AB/KLm 680 verib, fərqində 278. İndi nə edirəm? Baxın C ilə M-in cəmi, yazıram C+M 10-dur. 0-dır sadəcə məsəl son 0 olan 10-dur m-dən c-ni çıxanda 8-ə bərabərdir. İndi sistem tənliyi yazdım və tərəf-tərəfə topluyuram. C ilə mənfi isə gedir. M ilə m-i toplayanda 2 = 18. İndi m-i tapsaq olacaq neçə? 9. Əgər m 9-dursa, c nədir? 1-dir. C 1-dir, m 9-dur. 1-lə 9-u topladım, oldu 10. Yadda neçə olur? Yadda olur 1. İndi b ilə l-i toplayıb üzərinə 1 əlavə edəndə 8 olur. Yəni b, b + l + 1 = 8 olur. Deməli b ilə l-in cəmi neçədir? 7. Burada da verilib ki, evdən b-ni çıxan da 7-yə bərabər olur. İndi yenə tərəf-tərəfə toplasaq mənfi b ilə b gedir. 2l 14-dür. l, 14 l = 7-yə. Əgər l 7-dirsə, b neçədir? 0. B-nin yerinə yazdım 0. İndi yenə də a ilə k-nın cəmi 6-dır, buradan yazıram. K-dan a-nı çıxanda isə 2-yə bərabərdir. İndi tərəf-tərəfə toplasaq 2k olur 8, k bərabər olur 4-ə. K 4-dürsə a-nı tapanda gətirib yerinə yazıram. K-nın yerinə 4 yazanda a bərabər olur 2. Eləcə cavabı tapmışıq. Zaten heç a-nı yazmasaq 0 1-lə mitən elə B variantıdır. Sonra baxın, artıq bunları bildiyi. Çünki buna 11k + 11m + 11m olar 22m = 253. Hər tərəfi 11-ə bölsək, k + 2m = deməli 23 alınır. Bunu belə yazırıq kənarda. Sonra baxırıq ki k-nın m-i çıxanda 6 olur. Evdən eli çıxanda 9 olur, eyni ədəddir. Və burada m k-dan böyükdür. Baxın, m k-dan böyük ədəddir. M k-dan böyükdürsə, m buradan 1 tamı götürmüşəm. m-dən böyükdür. Yəni belə seçmə sualını çətin gedəcək. Baxın, bunun ən gözəl üsulu nədir? Bunu parçalayırıq. Necə parçalayıram? 100m + 10l + 1 dənə k. Elə k yazıram. Çıxılsın. İndi bu klm-i parçalayıb yazıram. 100k - 10l - 1 dənə m. Bərabər götürürəm 396-ya. Yəni, ən gözəl üsulu budur bunun. 10 dənə eldən 10 dənə ilə çıxdım. Bunlar getdi. 100 m-dən 1 dənəni çıxanda 99 m. K-dan 100 k-nı çıxanda -99 k = 396. İndi 99-a bölsəm və ya da 99-u əvvəlcə mötərizə xaricindən çıxarsam, m - k = 396-nı 99-a böləndə olur 4. İndi burdan bax bir bunu, bir də biz bunu tapmışdıq ka üstəgəl 23. Sistem tənliyini həll eləyək, əvəz etmə üsulundan eləyək. Mən k-nı m-dən əvəz eləyirəm. k bərabərdir m-4. İndi bu qiyməti gətirib burada yerinə yazıram. m-4 + 2m = 23. 3m = 27. m = 9. Bizdən elə m-i soruşurdu, birbaşa m-in üzərinə getdik. Sonra baxın, bunlar da eyni qayda ilədır. 111a + 111 A, b yazın, bərabər götürün 444-ə. Yəni alırıq a + b = 4. Sonra bu ikincidən 111c - 111a = 222. Hər tərəfi 111-ə bölsək c - a = 2. Üçüncüdə 111c - 111b = 444. c - b = 111-ə bölürəm hər tərəfi. İndi bu sistemlənə həll eləyək. Bizdən nə soruşur? C-ni soruşur, elə deyil. İndi fikirləşməliyik ki, biz burada nə iş görsək? C-ni e taparıq. Tərəf-tərəfə toplasam, b ilə -b ayna-mənfi gələr. 2 dənə c bərabər olar 10-a. C-ni taparam 5. Elə birbaşa tapılır. Bunlar da artıq eyni qayda iləmdir. Ay, bunlar demirəm. Sonra nəyə baxaq? Sonra 14-ə baxaq. Deməli verilib de ki, a - b c-yə bərabərdir, b/c dəyə bərabərdir. Bu cəmi soruşur. İndi e, necə yazaq bunu? Baxın burda c-nin yerinə, c-nin yerinə a - b yaza bilərəm bax bu hissədə. b / c-nin yerinə yazıram a - b = b - nəfi b gedir. a = d alırıq. Yəni D-nin yerinə cavablara fikir verin, ayna ifadələr verilib. D-nin yerinə mən A yazıram. Digər tərəfdən B/C nədir? D-dir. Düzdür? D də elə A-ya bərabər. Deməli A/A = A, A bərabər olur 3 dənə A-ya. Bu da eyni qayda ilə yazmaq olar. Sonra gələk 16-cı suala. Baxın, burdan diqqət eləməlik biz bu ikinci hissəyə. Burdan tapa bilərik. Nəyi tapa bilərik? Deməli 3-dən neçə çıxsaq 8 eləyir? Təbii ki biz bunu 13 olaraq nəzərdə tuturuq. 13-dən bildik ki 5 çıxanda 8 eləyir. Düzdür? 13-dən 5 çıxanda 8 eləyir. Gəlin birinci bu variantı yoxlayaq. Yox. Şərtdə verilib C L-dən kiçik bərabər. Məsələn C 2-dir, L 7-dir, məsələn deyirəm. Ə, 2-dən 7 çıxmaq olmaz. Biz burdan bir tanə götürürük. 1 tamı mütləq götürürük. Ona görə bunu 3 yox, 2 kimi təsəvvür eləyirik. Yəni 12 kimi təsəvvür eləyirik. 12-dən neçə çıxanda 8 eləyir? Təbii ki, 4 çıxanda. Deməli, D nəymiş? 4-üymiş. D yerinə 4 yazdın. İndi, indi. E, 13-dən 4 çıxanda 8. Burdan 1 tamı götürdüy axı. Ona görə burda 3 qalmışdı. Bax, burda 3 qaldı. 3-dən 1-i çıxanda olur 2. Deməli, C 2-dir. İndi 2-dən 2-ni də biz 12 kimi təsəvvür edirik. 2-dən neçə çıxsaq özü qalacaq? Təbii ki 6 çıxsaq 6 qalacaq. El nə olar? 6. Bu tiplərdə bu şəkildə fikirləşmək lazımdır. Sonra 17 də asandır. Yəni rəqəm qoyub tapmaq olur. Necə? N-in üzərinə y əlavə edəndə 5 olur. Məsələn olsun 1-dən 4. İndi gətirəm burda yazıram. 4 1 İnin zəmində m əlavə edəndə 5 olmalıdır. 2 3 qalıb, 3 2 də yazıram. Yəni bunlarla bir-birinə vuranda 4 vur, * 3 * 2 * 1 olur 24. Sonra bir dənə də 68 nömrəliyə baxaq. Deməli 68-də bu ədədlərin cəmi verilib və maksimum k * l soruşulur. 6-nın üzərinə neçə əlavə eləsə 1 olar. Təbii ki, 5 əlavə eləsə. İndi yadda qalır 1, düzdür? B-nin üzərinə 4 əlavə eləyəndə 3 olur, yəni 13 olur. Yadda da 1 var. Deməli B-nin üzərinə 4 əlavə eləyəndə 12 olub, yadda olan 1-i də əlavə eləyəndə e, 13 olub. Hansədədi? 8. 8-ə üzərinə 4 əlavə eləsə olar 12. Yenə yadda 1 qalır. İndi baxın, maksimum K vur L-i soruşur. L5-i tapdıq. Biz buradan A/K-nı yaza bilərik. Bunu aşağıdan yazsam daha yaxşı olar. A/K, demək ki, e, yadda da 1 var. A/K-nın üzərinə 1 əlavə edəndə 14 olur. Deməli A/K neçə imiş? 13-üymüş. K-nın maksimum olması üçün, bax bunun maksimum olması üçün A minimum olmalıdır. Məsələn, 1 ola bilərmi? 1-dən 11. 11, 11 ola bilməz. 3 rəqəmli alınır. Sonra 2-nə 1-dən 11 yoxdur, çaşdım. 1-dən 12 ola bilməz. 2-nə 11 ola bilməz. 3-nə 10 ola bilməz. Aha, nəhayət 4-nə 9 ola bilər. Baxın, 4-nə 9 ola bilər. Və ya həm də 5-nə 8 dollar, 6 7 dollar, amma K-nın maksimum qiyməti fikirlərin 9-dur. K-nın yerinə 9 qoysaq, 9 * 5 olacaq 45. Yəni şifrələqramlarda biraz ə, hesablamanı fikirləşmək lazımdır. Yenə nəfsə sual olsa, bilə bilərsiniz.